Salam əz müəllimlər, hər birinizi salamlayıram. Biz bu günləri pedaqoqikadan 20 sual izahlı şəkildə işləyəcək, sizlərə təqdim edəcək. İnşallah videonu bəyənərsiz. Əgər video xoşunuza gələrsə, videonu bəyənməyi və paylaşmağı unutmayın. Videoya bəyənmə sayı çox gəlsə, əgər növbəti sualları da sizlərə izahlı şəkildə təqdim edəcək. Keçək birinci sualımıza. Birinci sualımız pedaqoqikan obyekti. Bildiyimiz kimi pedaqoqikan obyekti və predmenti var. Pedaqoqikan obyekti predmentdən geniş anlayışdır. Pedaqoqikan obyekti dedikdə biz nə başa düşə bilərik? Yəni pedaqoqikan obyekti insanın təhsil və tərbiyə proseslərini öyrənir. Deməli burada cavabımız B bəndidir keçək pedaqoqiyanın predmentinə. Dəyərimiz kimi predment pedaqoqka obyektindən keçək anlayışdır. Pedaqoqkan obyektidir. İnsanın təhsil və tərbiyə prosesini öyrənir. Amma pedaqoqkan predmenti isə o obyektin içindəkiləri öyrənir. Yəni burada cavab E variantı olacaq. İnsanın təhsil və tərbiyə prosesi ilə bağlı nəticəyə yönələn müxtəlif pedaqoji əməliyyatlar ümumilikdə təhsil Növbəti sualımız 3-cü sual. Yanlış fikri seçin. Baxaq görək yanlış fikir burada nədir? Pedaqoqikanın predmeti onun obyektindən geniş anlayışdır. Bunu saxlaq elə ki, B variantına baxaq. Pedaqoqikanın obyekti pedaqoji gerçəklikdən ibarətdir. Bəli. Bir elm kimi pedaqoqikanın funksiyaları onu predmeti ilə şərtləndirir. Bu da düzdür. Təlim, tərbiyə, təhsil, inkişaf, pedaqoji proses, pedaqoqdan əsas anlayışlar hesab oluna bilər. Bu da tamamilə düzdür. Təlim müəllimin rəhbərliyi altında bilik, bacarıq və vərliklər qazanmağa yönəldilmiş pedaqoji prosesdir. Bu da düzgündür. A variantına baxaq. Burada deyir ki, pedaqoqqanın predmeti onun obyektindən geniş anlayışdır. Biz növbəti suallarda dediyik axı, pedaqoqqanın obyekti predmetindən geniş anlayışdır. Burada isə deyir Ə, predmet obyektinə geniş anlayışdır. Burda yanlış variant hansı variantdır? A variantıdır. Eee, keçək növbəti sual 4-cü sualımıza. Pedaqoqikanın nəzəri funksiyalarının ə, səviyyələri hansıdır? A variantı nəzəri və tətbiqi ola bilməz. B psixoloji diaqnostik reflektiv xeyr təsvir edici layihə kollektiv xeyir, təsvir edici diaqnostik proqnostik xeyir. Bu da düzgün variantımız 4 e, 4-cü dör, e, sualda düzgün variant D variantıdır. Yəni təsvir edici diaqnostik proqnostik e, təsvir edici. Bunların hamısını izah edəcəm növbəti suallarda. E, uyğunlaşdırın təsvir edici və izah edici səviyyə, diaqnostik səviyyə, proqnostik səviyyə. Deməli, təsvir edici və izah edici səviyyə nədir? E, yəni bunu qabaqcıl, yəni hər də qabaqcıl sözü görsəniz, yəni bilincə orada təsvir edici və izah edici səviyyədən danışılır. Yəni təsvir edici və izah edici səviyyə bu qabaqcıl pedaqoji təcrübəni öyrənməkdir. Yəni burada 1C olacaq. Diqqət, diaqnostik səviyyə. Diaqnostik səviyyə nədir? Biz e, yəni diaqnoz qoyuruq da. Yəni nə isə üzə çıxardırıq, e, ona biz diaqnoz qoyuruq. E, Burda olacaq e, bu pedaqoji hadisələrin vəziyyətini, pedaqoqun və şagirdlərin səmərəli fəaliyyətini onları təmin edən şəraiti və səbəbləri üzə çıxarmağı. Diqqət etdinizsizmı burada? Üzə çıxarmağı yazıb. Yəni üzə çıxarmağı nəzərdə tutdur. E, bəs proqnostik nədir? E, proqnostik səviyyə isə yəni biz onu ilk növbədə diaqnostik edirik, yəni üzə çıxardıq, çıxardırıq. Proqnostikdə isə onu biz tətbiq etməyə başlayırıq, yəni üzərində işləməyə başlayırıq. E, Proqnostik səviyyə nə oldu? E, bu pedaqoji gerçəkliyi eksperimental yolla tətbiq etmək və onun əsasında varlığını dəyişdirməyin modelini qurmağı nəzərdə tutur. Yəni burada düzgün variant C variantı sizə ikinci növbəti sualımıza e, pedaqoq kan texnoloji funksiyalarının səviyyələri hansılardır? Və e, biz bəyləkləri nəzəri e, funksional nəzəri funksiyalarını dedik ki, təsvir edicidir, diaqnostikdir, proqnostikdir. <coughs> texnoloji funksiyaların dedikdə isə, yəni e, burada layihədən söhbət gedir, yəni burada e, hər hansısa yəni dəyişdir, dəyişdirməkdən söhbət gedir, yəni dəyişdirici refleksiv və korektiv. Burada variantlara nəzər yetirsək, burada düzgün variantımız E variantıdır. Yəni texnoloji funksiyalarda biz nə edirik? Layihə dəyişdirici refleksiv və korektivdən funksiyalardan istifadə edən səviyyələrdən istifadə edəndir. Növbəti sual: Uyğunlaşdırın. Layihə səviyyəsi, dəyişdirici səviyyə, refleksiv və korektiv səviyyə layihə səviyyəsi deyəndə başa düşürük. Yəni layihə səviyyəsi deyəndə bura planları, proqramları, dərslik vəsaitlərinin, yəni işlənib hazırlanması başa düşülən element. Bəs dəyiştirici səviyyə nə deyəndə başa düşürük? Dəyiştirici səviyyə, yəni pedaqoji elmin nailiyyətlərini təsir praktikasına, yəni təkmilləşdirmək və yenidən nəsə qurmaqda məqsədlə tətbiq olunur. Refleksiv və korrektiv səviyyə isə bu səviyyə elmi tədqiqatların nəzəriyyəsinin təhsil tərbiyə praktikasında təsirin yerçonlarını qiymətləndirməyi və sonradan elmi nəzəriyyə ilə praktik fəaliyyətin qarşılıqlı təsirini korreksiya etməyi nəzərdə tutur. Deməli, layihə səviyyəsinə uyğun nədir? C variantı. Çünki bu səviyyədə pedaqoji elmi nailiyyətə bağlıdır. Layihə səviyyəsində B və Variant 4 düzgün cavabdır. Buraya tədris planları, proqramları, dərslik və dərs vasaitlərinin pedaqoji tövsiyələrini işləyib hazırlaması və s. daxildir. Dəyiştirici səviyyəyə isə C variantı uyğun gəldi. Bu səviyyədə pedaqoji elmin nailiyyətləri təhsil praktikası təşkiləşdirilmək və yenidən məqsədlə tətbiq olunur. Burda düzgün variantımız B variantıdır. Növbəti sual: Pedaqoqikanın əsas bölmələrini müəyyənləşdirin. Pedagoq kan hansı bölmələri var, ə, var idi? Var idi. Ə, didaktika, tərbiyə, məktəb şünaslıq, bir də pedagoq kan ümummü əsasları. Variantlar içərisinə baxsaq, ə, didaktika 2, pedagoq kan ümummü əsasları 4, tərbiyə, məktəb şünaslıq. Deməli düzgün cavabımız 2 4 5 6. Variantlar içərisində bu hal 2 4 5 6 A variantında uyğun gəlir. Deməli bizim düzgün variantımız e, A variantıdır. Növbəti sualımız: e, Pedaqoqikan əsas anlayışlarını seçin. E, Pedaqoqikan əsas anlayışları e, biz dedikdə nə başa düşürük? Yəni pedaqoqkada təlimin, tərbiyənin, təhsilin, e, yəni inşap pedaqoji prosesləri nəzərdə tutulur. Pedaqoqikan əsas anlayışlarını seçək. Yə, burada variantlara baxsaq, düzgün cavabımız C variantıdır. Yəni təhlim, tərbiyə, təhsil, inkişaf, pedaqoji proses. Yəni A variantı ola bilməz, B ola bilməz. Yəni uyğun variant C variantıdır. Növbəti sualımıza keçid edək. Növbəti sualımız uyğunlaşdırın. E, təlim, tərbiyə və təhsil. E, biz təlimin nə olduğunu, tərbiyənin və təhsilin nə olduğunu e, yəqin ki, bilirik. E, variantlara baxaq. Təlim nədir? E, təlim, yəni qarşıya qoyulmuş məqsədə müvafiq olaraq e, şagirdlərin e, bilik, bacarıq, vərdişləri, məlumsənməsidir, əqli qabiliyyətləri və potensial imkanlarının inkişafına Ə, özünü təhsil bacaqlarının möhkəmləndirilməsinə, onlarda dünya görüşünün formalaşdırılmasına xidmət edir. Ə, deməli 1 olacaq B. Burada B variantı düzgün gəlir. Tərbiyə nədir? Bəs tərbiyə yəni insanın təbiətdə olan xasiyyətləri və davranışları, eləcə də həyatı boyu qazandığı ə, keyfiyyətləri və xasiyyətləri yaratmaq, təşkiləndirməkdir. Eləcə də tərbiyəyə yaşlı nəslin tərbiyə bir qayda da demək olar. Yaşlı nəslin gənc nəslinə təcrübəni ötürdüyü təcrübəyə tərbiyə deyilir. Eee, burada təhsil oldu B variantı, tərbiyə oldu C variantı, təhsil elm və məlumat əldə etmə, müntəzəm sürətdə oxuyub öyrətmək sayəsində əldə edilmiş bilik bacarıq və təcrübənin məzbusudur. Düzgün variantımız 10-cu sualda D variantı idi. E, Təälimə aid fikirləri seçin. E, Baxaq variantlara. Müəllimin rəhbərliyi altında bilik, bacarıq və bərdəşliklər qazanmağa yönəldilmiş pedaqoji prosesdir. E, bəli, bu düzgündür. Yaşlıların əldə etdiyi bilik, bacarıq və təcrübənin gənclərlə öyrədilməsidir bunun bu təlimə aidd deyil. E, Bəyəxtə sualda qeyd etdiyim kimi yaşlılar nəzdə itdi, bilik bacarıq və təcrübəni yetişən gənclərinə öyrədilməsi bu tərbiyədir. Hasil sözündən əmələ gəlmişdir. Yəni nəticə yekun deməkdir. Bu e, təslə aiddir. Şagirdlərin dünya görüşünün inşafı probleminə istiqamətləndirir. Onlarda şəxsiyyət azadlığı kimi çox mühüm keyfiyyətin formalaşması üçün şərait yaradır. Bəli, bu düzdür cəmiyyətlərin imkanlarına uyğun inkişaf dərəcəsində əqli, əxlaqi, psixi və əməli fəaliyyətə cəlb olunma aktları qanunla uyğun şəkildə rəhət halında həyata keçirilir. Bəli, bu, bu da düzdür. Düzgün variant olacaq A variantı. 1, 4 və 5. Bunların hamısına nəzər yetirmək lazımdır. İmtahanda düşə bilər. Düşmək ehtimalı da çoxdur. Yəni diqqətlə bunları oxumaq, öyrənmək lazımdır. Növbəti sualımız 12-ci sualımız təhsil tərbiyə prosesində öyrənədənlərin müxtəlif pedaqoji üsul və vasitələrdən istifadə etməklə öyrənənlərin təhsil və tərbiyəsini pedaqoji əsaslar üzərində təşkil edir. Yəni burada əlbətən ki, pedaqoji sözündən e, burada iki yerdə pedaqoji üsul və pedaqoji əsaslar yazılıb təlim tərbiyə prosesində öyrətlənlərin müxtəlif pedaqoji üsul və vasitələrindən istifadə etməklə öyrənənlərin təlim və tərbiyəsini pedaqoji əsaslar üzərində təhkil edir. Bu pedaqoji prosesdir. Bu sualda yəni pedaqoji sözünün yəni anlamaq olar. açar söz kimi götürmək olar. Növbəti sualımız 13-cü sual. Pedaqoji e, metodologiya nə haqqında elmdir? Pedaqoji metodologiya elmi pedaqoji tədqiqatların qaydalarının quruluşu, funksiyaları və bu metodlar haqqında yəni təlimdir, elmindir. Baqaq A variantı uyğun gəlmir. B variantı elmi pedaqoji tədqiqatların əsas qaydaları, quruluşu, funksiyaları və metodları haqqında təlimdir. Yəni düzgün variantımız B variantı olacaq. Bunu da yaddan çıxartmayın. Dəftərlərinizdə qeyd edərsiz. İmtahana da az vaxt qalıbdır. Hamınıza da uğurlar arzu edirəm. İnşallah yüksək nəticə əldə edərsiz. Növbətə sualımız 14-cü sual. Pedaqoji eksperimentin mərhələlərinin ardıcıllığını müəyyən edin yoxlayıcı eksperiment, müəyyən edici eksperiment, yaradıcı, dəyişdirici eksperiment. Biz eksperiment apararkən ilk növbədə nə edirik? Yəni müəyyən edirikdə müəyyən edici eksperimentdən istifadə edirik. Sonra onu, yəni yaradırıq, dəyişdirici eksperiment formasında keçiririk. Sonra yoxlayıcı eksperiment edirik. Yəni birinci nə oldu? Müəyyənləşdirici eksperiment. Yaradıcı dəyişdirici eksperiment, ə, ən sonunda nə olur? Yoxlayıcı eksperiment. Ə, düzgün variantımız C variantı da 2, 3, 1. Bunları da diqqətlə öyrənmək lazımdır. Yəni bunlara diqqət yetirin. Yəni birin birin öyrənəndə, birin öyrənməyəndə, yəni suallarda, sual düşərkən imtahanda yəni diqqətimiz yəni ona görə də ə, bu suallara diqqətlə baxmaq lazımdır. İmtahanda düşə bilər. 15-ci sualımız: Pedaqoji eksperimentin mərhələləri və onların mahiyyəti arasındakı uyğunluğu müəyyən edin. E, müəyyən edəcək eksperiment nədir? E, müəyyən edəcək eksperiment adından da göründüyü kimi, yəni problemlə bağlı məktəb təcrübəsindəki vəziyyəti özə çıxarmaq və ya hər hansısa bir problemi də özə çıxartmaq bunlar. Yəni müəyyən edici eksperimentə uyğun gəlir B variantımız. Ə, ikinci yaradıcı dəyişdirici eksperiment yəni irəli sürülmüş fərziyanı yəni, konkret həlli metodikasının hazırlayıb tətbiq etmək yəni adından da ə, bunu anlamaq mümkündür üçüncü sual ə, üçüncü yoxlayıcı eksperiment yoxlayıcı eksperiment sınaqdan keçirilmiş metodika nəticəsində alınan nəticələrin düzgünlüyünü təqdiləşdirmək yəni biz sınaq keçiririk və o sınağın ə, keçirilmiş sınağın metodiki nəticəsində alınan nəticələri biz düzgünlüyünü yoxlayırıq. Yəni sınaq keçirdənək, bizim sınağımız düzgün keçib, yoxsa düzgün keçməyib, onu aydınlaşdırmağa çalışırıq. Yəni bu da olur da, yoxlayıcı eksperiment. Növbətə sualımız 16-cı sual. Birinci dəfədir də video çəkirəm, ona görə də yəni belə oları ki, videoda hər hansı bir yerdə durğunluq yaransın. 16-cı sualımız: Pedaqoq kan tədqiqat metodları hansıladır? Pedaqoq kan tədqiqat. Yəni biz tədqiqat deyəndə nə başa düşə bilərik? Yəni tədqiqatı necə aparırlar? Müraciət, müsahibə, sorğu, pedaqoji eksperiment, anketləşdirmə, məktəb sənədlərinin öyrənilməsi yəni və s. Variantlarda müşahidə, müsahibə, layihə kublaşdırma. Yəni dediyim, dediklərimizin arasında kublaşdırma olmadığı üçün A variantı ola bilməz. İnandırma, alıştırma, rəğbətləndirmə və cəzalandırma. B variantı da deyil. C variantı müşahidə, müsahibə, sorğu, pedaqoji, eksperiment, anketləşdirmə, məktəb sənədlərinin öyrədilməsi. Düzgün variantımız C variantı oldu. 17-ci sual. Pedaqoji metodlara aid olan bu metodun əsas məqsədi bizə əhatə edən varlığın uzunmüddət ərzində məqsədə yönəlmiş, planlı şəkildə qavranılmasıdır. Adi seyrət seyrətmədən fərqli olaraq məqsədli planlaşdırılmış bir proses olduğundan dərk etmə prosesinin təminatçısı rolunu oynayır. E, burda açar sözlər var ki, biz o açar sözlər vasitəsilə düzgün e, cavabımızı tapa bilərik. E, Pedaqoji metodlara aid olan bu metodun əsas məqsədi bizi əhatə edən varlığın, bizi əhatə edən varlığın uzun müddət ərzində məqsədə yönəlmiş planlı şəkildə. Yəni burada planlı şəkildə qavranılmasıdır. Yəni e, bu təminatçı rolunu oynayır. Prosesin təminatçısı rolunu oynayır. Burda cavab A variantıdır. Müşahidə, müşahidə yolu ilə ıı, bu prosesi davam etdirmək ona. Bu metodun köməyi ilə hər hansı pedaqoji fakt və hadisəyə müəllimlərin, şagirdlərin və valideynlərin münasibəti müəyyən olunur. Müəyyən təlim-tərbiyə hadisəsi başqaları ilə söhbət etmək vasitəsilə öyrənilir. Ə, söhbət etmək vasitəsilə öyrənilir. Yəni burada biz açar söz kimi söhbət etmək, yəni söhbət. Biz söhbət edərkən edə bilərik. Yəni müşahidə, müşahidə ola bilməz, eksperiment ola bilməz, ə, müsahibə. Yəni söhbət etməklə təlim-tərbiyəsi hadisə ə, başqa təlim-tərbiyəsi ilə onun məlumatlandırma olur. Məldə dərslə onun məlumatını əldə etmək olur. Yəni cavab olur C variantı, müsahibə. Ə bir az yəni həyecanlıyam həqiqətən də, yəni ilk video olduğu üçün ona görə üzr istəyirsiniz. Növbəti sualımız mahiyyəti etibarı ilə müsahibə metodunun yazılı şəkildir. Yəni sualı diqqətli oxuyanda, yəni diqqət etmək lazımdır. Müsahibə metodunun yazılı şəkildir. Bu metodun tətbiqində başlıca məsələ onun məzmunlu, dəqiq tərtib edilməsidir. Müsahibə nisbətən sərt məntiqi konstruksiyaya malikdir. Beyinləri, yəni 19-cu, 18-ci sualımız nədən ibarət idi? Müsahibə ilə bağlı idi. Burada deyilir ki, müsahibə metodunun yazılı şəklidir. Yazılı şəkli yəni deyəndə biz nə başa düşə bilərik? müsahibə ola bilməz, eksperiment ola bilməz, müşahidə özü ola bilməz. Məktəb sənədlərinin öyrənilməsi. Yəni burada öyrənirik biz. Amma burada yazılı şəklin soruşur. Yəni müsahibənin yazılı şəkli anket formasıdır. Düzgün cavab variantı E variantıdır. 20-ci sual, sonuncu sualımız. Pedaqoji tədqiqat prosesində öyrənilən hadisənin effektivliyini müqayisəli şəkildə Subtedilici yolla aşkara çıxaran, düzgün, dəqiq, mötəbər nəticəyə gəlmək imkan verən xüsusi növ empirik metoddur. Bu metod təhriqatın məqsədinə uyğun olaraq yeni şərait yaratmaq yolu ilə pedaqoji hadisəyə fəal təsir göstərir. E, pedaqoji təhriqət prosesində öyrənilən. Deməli A variantımız e, induktiv və deduktiv metodlar ola bilməz, müşahidə ola bilməz, məktəb sənədlərində öyrənilməsi, pudolanməs anket Ə, müsahibən yazılı formasıdır. Bu da ola bilər. Məhz düzgün variantımız pedaqoji eksperimentdir. B variantımız. Və beləliklə əziz müəllimlər, 20 sualı izahlı ə, şəkildə sizə təqdim etməyə çalışdım. Ə, birinci video olduğu üçün biraz yəni həyəcanlı idi. Ona görə də inşallah növbəti videolarda bu durğunluğu, bu həyəcanı inşallah aradan qaldırmağa çalışacağam. Əgər e, videonu bəyənənsiz, e, videonu bəyənib və paylaşmağı unutmayın. Bu bir növ e, dəstək olacaq bizlərə e, və bunun nəticəsində də videolarımızın davamını gətirməyə çalışacağıq. Bildiyimiz kimi imtahana da az bir vaxt qalıbdır. E, bu imtahan imtahında da hər birinizə uğurlar arzu edirəm. E, və videonu bəyənib paylaşmağı unutmayın. Sağ olun.